Bütün dünya hazırda təhlükəsizlik böhranı yaşayır və arxada qoyduğumuz ildə regionumuz Cənubi Qafqazda da istisna deyil. Təbii ki, bütün bu təsirlər Ukraynada gedən müharibə ilə bağlıdır. Və Şərqi Avropanı çıxsaq, düşünürəm ki, Ukraynada gedən müharibənin ən çox təsirini görən region bizim regiondur. Çünki regionda yerləşən hər üç dövlətin müstəqilliyi boyunca Rusiyanın gücü burada həlledici faktor oynayıb. Gürcüstan ərazisinin bir qisminin işğalı, Azərbaycan ərazisinin bir qisminin işğalına bəzən dolayı, bəzən də birbaşa dəstək kimi faktlar, üstəgəl Azərbaycanın getdikcə artan hərbi gücünün cilovlanması istiqamətində səylər Rusiyanın Cənubi Qafqazda indiyə kimi siyasəti bu idi. Üstəgəl Azərbaycanın getdikcə artan hərbi gücünün cilovlanması istiqamətində səylər Rusiyanın Cənubi Qafqazda indiyə kimi siyasəti bu idi. Bu məqsədlərlə həm iqtisadi alətlərə, həm yumşaq güc alətlərinə də əl atılırdı. Amma hərbi amil başlıca rol oynayırdı. Başlıca elementin, yəni hərbi gücün mövcudluğu bitdikdə və ya hər hansı yolla bu element neytrallaşdırıldıqda bəziləri üçün yeni risklər, bəziləri üçün isə yeni imkanlar yaranır. Şübhəsiz ki, Azərbaycan haqqında danışırıqsa, söhbət yeni imkanlardan gedir və bugün Azərbaycan tərəfinin bu imkanlardan istifadə etməsinin şahidiyik. Rusiyanın sistemli zəifləməsi davam edir və Rus hərbi gücü amili minimallaşdıqca düşünürəm ki, sülh istiqamətində göstərilən səylər də birbaşa müstəviyə keçid, real xarakter alacaq.